Hamınıza salam dostlar. Bu videoda sizlərə blokların oyunu olan Blockcraft oyununu tanıdıram. Oyunumuz çox əyləncəli bir oyundur. Bu oyunu gördüyünüz kimi maraqlı bir oyunumuzdur. Oyunumuz 10 milyon tərəfindən yüklənmiş oyundur. Və bu oyunu biz nə arayacağıq? Əlbəttə ki, tanıdacağım sizə və Minecraft ilə aralarındakı fərqi göstərəcəm sizə. Birinci fərqimiz burada qızıl, dəmir tapılmaz, ancaq quru ev tikilir bu oyunda, ancaq ev tikilir. Necə tikilər? Baxın, bu şəkildə göstərim. Bir dəqiqə, baxın. Baxın indi. Bunu tanıdacağım sizə. İndi isə biz bir ferma tikəcəyik. Və baxın, indi isə bunu xəritədə yerini göstərəcək sizə. Oyunu bu videonu çəkməkdə məqsədim bu oyunu tanımağınızdır. Bu oyunu tanıyın, yükləyin deyə çəkirəm bu videonu. İndi biz bir yer tapmalıyıq ferma tikmək üçün və burası yaxşıdır. Aha. Tak deyə başlayırıq. Öncə bunları basırıq ki, düzgün olsun. Düzgün bir şəkildə oyunumuzu yerinə yetirək. Yəni, bunları onsuz da göstərir özü. Siz ona uyğun ancaq basa bilərsiniz. Məsələn, mən qıraqdan basacağım. Heç nə olmayacaq, baxın. Heç bir şey olmur. Hə dostlar, indi haradasa qurub tutarırıq və üst tərəfə baxarsınız, almaz olan yerin üst tərəfinə baxın. Orada nə qədər olacağını göstərir. Məsələn, 71-dir, indi 72 oldu. Oyun bu cəhətdən yaxşıdır. Oyun təzədir deyə biraz təzədir, yəni Minecraft-a baxanda. Ona görə də oyun hələ yeniliklər gələsidir. Bu yeniliklərdən biri də donmağı aradan qaldırmaqdır. Nəysə. Dondu, ha, indi açıldı. Baxırıq. Dostlar, batareya da qutarır axır. Amma önəmi yoxdur. Biz bu videonu qutaracaq. Qutaracaq. Deyin növbəti. Gəl. Gəl buraya. Videonu bəyəndiyisəniz bəyənməyi unutmayın.
Bu video, bu kanalda çox əla videolar gələcək. Ona görə də kanala abunə olun. Yəni bu bir xahişdir, ya da bir tövsiyədir, hər nəysə. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın dostlar. Bye bye.